Şəkildə də traktor qəza törədib. Hadisə rayonun 40bulaq kəndində baş verib. Belə ki, sahəyə kənd təsərrüfatı işlərini yerinə yetirmək üçün gedən traktorun sürücüsü idarəetməni itirib. Traktorun qəza törədəcəyindən ehtiyat edən sürücü isə Hüseynov özünü yola atıb. Sürücüsüz yoluna davam edən traktor divara çırplaraq dayanıb. Ancaq hadisə nəticəsində Şəki rayon sakini 67 yaşlı isə Hüseynov ağır xəsarət alıb. Yaralı Şəki rayon mərkəzi xəstəxanasına çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Fakla bağlı araşdırma aparılır.